Deməli, gördüyünüz bu yol 8 noyabr prospektidir. Ağşəhərə qalxan yolla kəsişmə olan 4 yol deyilən bir yerdir. Düz 10 gündən çoxdur ki, bu yol baba burada, bu istiqamətdə belə qazılıb və burada böyük tıxaclara səbəb olub. Və bəzi ağlına gəlmir ki, gəlin bura müvəqqəti bir asfalt tökək. Sürücülər əziyyət çəkməsin. Bax, hal-hazırda mən yaşılda keçdim, amma gəldim, ilişdim, qaldım burada. Çünki qarşımda bir tıxac var idi. İndi mən keçirəm oradan, baxın, avtomobillər istər-istəməz burada sürətini azaldır və belə keçməyə məcbur olur. Svetoforun qırmızı işığıdır. Bu maşınlar yenidən ortadadır, qalıb, ilişib qalıb. Bu hələ yenidir deyirəm, maşınların az olan vaxtıdır. Bu avtomatik gəldik və görürsünüz, bunlar da tormuzluyurlar, bunlar da tormuzluyurlar, biz də tormuzladıq. Ən azından bir neçə saniyəmizi burada itiririk. Hansı ki, düb, bələm, düz yoldur.